Ermənistan və Azərbaycan sülh müqaviləsinin əsas prinsipləri barədə razılığa gələ biliblər. RTV xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan deyib. O bildirib ki, əsas məsələlərlə bağlı konsensus əldə olunub. Nikol Paşinyanın sözlərinə görə, sülhlə bağlı əsas prinsiplərin razılaşdırılması Rusiya ilə keçirilən görüşlər nəticəsində əldə olunub. Bu, Avropa İttifaqı Şurasının rəhbəri Charles Michelin vasitəçiliyi ilə baş verib.